Hamlet Bəbiroğlu Xanızadə 1941-ci ildə doğulmuşdu. Hamlet Xanızadə Bakının Şağan qəsəbəsində dünyaya göz açmışdı. Burada orta təhsil almışdı və atası Bəbir kişi heç onu aktyor görmək istəmirdi. Amma balaca Hamletin qəlbində baş qaldıran aktyorluq həvəsi hər şeyə qalib gəldi. Müharibənin dəhşətli ağrılarını hələ körpəliyindən çəkən bu uşağın taliyində çox şeylər ağrılı olmuşdu. Hamlet uşaqlıqdan teatra, kinoya meyillidir. İncəsənət Universitetində 50-ci illərin sonlarına daxil olmuşdu. 1961-ci ildə isə artıq aktyor kimi akademik dram teatrına işə gəlmişdi. Hamlet Xanızadə elə institut illərində özünü istedadlı aktyor kimi təqdim etmişdi. Tədris teatrında yaratdığı rollar müəllimlərin də uşaqların da qəlbində özünə yer almışdı. Bilmirəm ilk dəfə hansı rolu oynayıb, kimlərlə tərəf müqabili olub. Bircə onu bilirəm ki, bu sənəti sidq ürəkdən sevirdi və ilk rolu da heç şübhəsiz bu sevgi ruhunda yaradılmışdı. 1990-cı ilin 20 yanvar hadisələri onu da dəhşətli dərəcədə sarsıtmışdı və günlərin birində bu ağrılar onun ürəyini əbədi olaraq susturdu. Həmin il fevralın 3-də, hətta şəhidlərimizin 40-ını görmək belə ona qismət olmadı. Hamlet Xanızadə çox həssas insan idi. Millətini, xalqını, qeyrətini çəkən, onun yolunda ölümə belə getməyə hazır olan aktyor 20 yanvar faciəsinin qurbanı oldu. Onu şəhidlər xiyabanında dəfn etmədilər. Doğma kəndlərinin qəbristanlığında torpağa tapşırdılar.